أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الجن سورة 28 آيادır. Rəhman və rəhim olan Allahın adı ilə. Ya Peyğəmbər, de, mənə vəhy olundu ki, bir dəstə cin Quranı dinləyib dedilər. Biz təsəvvür edilməz dərəcədə gözəl olan bir Quran eşitdik. O, haqq yolu göstərir. Biz ona iman gətirdik və biz bir daha heç kəsi Rəbbimizə şərik qoşmayacağıq. Həqiqətən Rəbbimizin cəlalı çox ucadır. O, özünə nə bir zövcə götürmüşdür, nə də bir uşaq. Doğrusu, bizim səfihimiz İblis Allah barəsində tamamilə yalan, haqdan uzaq sözlər söyləyirmiş. Biz elə güman edirdik ki, nə insan, nə də cin tayfası Allah barəsində yalan danışmaz. Həqiqətən, bəzi insanlar bir para cinlərə pənah aparır. Bununla da onların təkəbbürünü artırırdılar. Onlar da siz kimi elə güman edirdilər ki, Allah heç kəsi öləndən sonra diriltməyəcəkdir. Biz cinlər göyə qalxmaq istədik. Amma onun güclü gözətçilər və yandırıb yaxan ulduzlarla dolu olduğunu gördük. Biz əvvəllər mələklərin söhbətinə qulaq asmaq üçün göyün bəzi yerlərində otururduq. Lakin indi kim qulaq asmış olsa, yandırıb yaxan bir ulduzun onu gözlədiyini görər. Biz bilmirik ki, yerdə olanlara bir pislik etmək istənilmişdir. Yoxsa Rəbbi onlara bir xeyir diləmişdir. Şübhəsiz ki, aramızda əməli salih olanlar da var, olmayanlar da. Biz müxtəlif firqələrə ayrılmışıq. Biz anladıq ki, yerdə də olsa, göyə də qaçsa, Allahdan canımızı qurtara bilmərik. Heç zaman Allahı aciz edə bilmərik. Doğrusu biz hidayət yolunu göstərəni, Qur'anı dinlədiyimiz zaman ona iman gətirdik. Kim Rəbbinə iman gətirsə, nə mükafatının əskilməsindən, nə də haqsızlığa məruz qalmaqdan qorxar. Şübhəsiz ki, aramızda Allaha iman gətirən müsəlmanlar da var, haqq yoldan çıxanlar da. Müsəlman olanlar haqq yolu axtarıb tapanlardır. Haqq yoldan çıxanlar isə cəhənnəm üçün odun olacaqlar. Əgər onlar o yolda doğru olsaydılar, biz onlara bol yağış verərdik ki, onları bununla imtihana çəkək. Kim öz Rəbbini yad etməkdən üz çevirsə, Allah onu məşəqqətli bir əzaba düçar edər. Şübhəsiz ki, məscidlər Allaha məxsusdur. Allahdan başqa heç kəsə ibadət etməyin. Allahın bəndəsi ona ibadət etmək. Namaz qılmaq üçün qalxdıqda az qalmışdı ki, onun ətrafında keçə kimi bir-birinə keçsinlər. Ya Peyğəmbər, de, mən ancaq öz Rəbbimə ibadət edirəm və heç kəsi ona şərik qoşmuram. De, mən sizə nə bir zərər, nə də bir xeyir vermək qüdrətinə malik deyiləm. De, məni Allahın əzabından heç kəs qurtara bilməz və mən də ondan başqa heç bir sığınacaq tapa bilmərəm. Mənim işim Allah dərgahından olanı və onun göndərdiklərini təbliğ etməkdir. Allah və onun Peyğəmbərinə asi olanları cəhənnəm odu gözləyir. Onlar orada həmşəlik qalacaqlar. Onlar təhdid olunduqlarını, qiyaməti, əzabı gördükləri zaman, kimin köməkçisinin daha zəif və sayca daha az olduğunu biləcəklər. De, mən sizin qorxudulduğunuz əzabın yaxın olduğunu, yaxud Rəbbimin onun üçün uzun bir müddət təyin edəcəyini bilmirəm. Qeybi bilən ancaq odur və öz qeybini heç kəsə əyan etməz, bəyənib seçdiyi Peyğəmbərdən başqa. Allah onların önündə və arxasında gözətçilər qoyar ki, Peyğəmbərlərinin öz Rəbbinin göndərdiklərini nə cür təbliğ etdiyini bilsin. Allah onlarda olanların hamısını öz elmi ilə ehtiva etmişdir. O, hər şeyi bir-bir sayıb yazmışdır.